Hər kəs salamlayıram. Əksəriyyətin bir sözü var ki, mən məşqə gedirəm və axşamlar yeyib içirəm. Əziz dostum, sən çalışırsan ki, bu orqanizmını təmizləyəsən və yenidən başlayırsan içməyə. Burada söhbət heç içkidən də getmir. Söhbət ondan gedir ki, sən bunu içirsənsə, bu ürək dözmür ona, əziz dostum. Əsas da nədir burada? Trombdur. Sən gedirsən, yağlı yemək yeyirsən, lazımsız, palma yağı, yenidən başlayırsan sala gəlməyə. Və bir daha söyləyirəm ki, bu həmin o səndə yaranan tromb var ha. Bir müddətdən sonra gedib ilişir ürəkdə və ondan sonra bir daha söyləyirəm ki, maksimum 5 saniyə çəkir. Özünüz də yəqin görmüsünüz də insan ürək tutmasından necə dünyasını dəyişir. Əsas da kimlərdir? İş adamlarıdır ki, axşamlar, yəni yeyirlər, içirlər və saat 11-ə kimi, 12-yə kimi yatırlar və bekarçılıqdan gedirlər zala, bir 15-20 dəqiqə məşq edirlər. Yenidən, yəni iş öz axarı ilə gedir, yenə də başlayırlar yeyib içməyə və yenidən səhər saat 11-də, 10-da yuxudan oyanırlar və 15-20 dəqiqə məşq edirlər. Bu proses 1-2 dəfə olmur. Uzun müddət başlayır davam eləməyə. Təbii ki, sən 1-2 dəfə içəndən sonra bu hadisə baş vermir. Uzun müddətdən sonra orqanizmə də öyrəşir axı. Yəni insan yeyib içir, istəyirsən həmişə belə olsun. Və gedirsən zala. Bir daha söyləyirəm ki, bu ürək buna tab gətirmir. Yəni nə qədər bacardınız, çalışın yeyib içməyi də ki, indi təbii ki, yeri var da, çalışın həftəyə bir dəfə, maksimum 2 dəfəyə salın. O da ki, maksimum həftəyə 2 dəfə. Ondan başqası yalandır. Amma belə, yəni mütəmadi olaraq idmanla məşğul olun. Amma düşünməklə ki, mən məşq edirəmsə yeyib içim. Elə bir şey yoxdur əziz dostum. Sən özündə təsəlli tapırsan ki, yox mən əsas odur məşq edirəm də. Elə şey olar. Sən məşq edirsən, buradan yenidən yükləyirsən. Bu yenə deyirəm ki, ürək yəni ətdir də, yəni bu dözmür ki, hər hansısa bir yeri xərab olsun, verəsən ustaya bir dənə tez düzəltsin, bolt qaydasını bağlasın. Xeyr. Hadisə olanda, yəni tez bir zamanda olur. Bir daha söyləyirəm ki, çalışın sağlamlığınızı qoruyun. Hər kəsə uğurlar.